əsaslar, hər vaxtınız xeyir olsun. Efirdə gündəm qarşınızda Samir Feyrizovdur. Bugün biz ölkəmizin müxalifət cəbhəsində ən əsas məsələləri, xüsusilə Milli Şura ətrafında baş verən olayları müzakirə edəcəyik. Müzakirə edəcəyimiz qonaq Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlalovdur. Sərdar müəllim, xoş gəlmisiniz. Sağ olun. Başlayaq mı? Buyurun. Sərdar müəllim, Milli Şura ətrafında son günlərdə baş verən olaylar, bir-birinin əleyhinə qarşılıqlı ittihamlar, hətta təhqirlər deyil. Sizcə bütün bunlar, niyə bu Milli Şuranın sonu belə nəticələndi? Artıq yox bir qurum. Mən bunun obyektiv səbəbi kimi təşkilatlanma prinsiplərinin pozulmasında görürəm. İstər Milli Şuranın siyasi səhnəyə gəlməsi, istərsə də bugün öz mövcudunu davam etdirməsi siyasi təşkilatlanma proseslərinə zidd həyata keçirilib. Bilirsiniz ki, seçkilərdən qabaq Rüstəm İbrahim bəyin bir siyasi əsasında Milli Şuraya kimlər üzv ola bilər, təsisçi ola bilər və s. müəyyən edilmişdi. Bu deməkdir ki, orada üfüq əlaqələr yox idi, şaqıl əlaqələr var idi. Yəni Rüstəm İbrahim bəy var idi, Milli Şura var idi. Rüstəm İbrahim bəy yoxdur, Milli Şura olmamalı idi, amma Rüstəm İbrahim bəy olmadı, amma Milli Şura öz həyatını davam elətdi. Nəticədə nə oldu? Rüstəm İbrahim bəy və bir araya gəlmiş qüvvələr artıq Rüstəm İbrahim bəy olmayanda bir arada dura bilmədilər. Nə etmək lazım idi? Ya təşkilatda reform həyata keçirilib, yeni bir daxili yeniləşmə həyata keçirilməli ya da dərhal Milli Şura buraxılmalıdır. Bugün ikinci məsələ isə Milli Şuranın hədəfləri ilə bağlıdır. Milli Şuranın hədəfləri əvvəlcədən elan edilmiş ki, bu seçkilərdə müxalifətin vahid namizədlə seçkilərdə iştirakını təmin eləməkdir. Seçkilər qutardı, tutaq ki, artıq Milli Şura ya yeni vəzifələr müəyyənləşdirmədi. Bu zaman təbii ki, iştirakçılar o vəzifələrdə iştirak edib etməməyə görə mövqe nümayiş etdirmək olmadı. Ya da ki, bu şəkildə saxlanmaqla bu dediyiniz ziddiyyətlərin meydana gəlməsi qaçılmazdır. Əsas bu iki səbəbdir. Yəni, Milli Şuradan Rüstəm İbrahim Bəyovun faktiki olaraq rəhbərlik eləyə bilməməsi, ikinci Milli Şuranın və əsas vəzifələrinin başa çatması və yeni vəzifələrin müəyyən edilməməsi. Bax, Sərdar müəllim, Rüstəm İbrahim Bəyov bir bəyanat verdi ki, Milli Şuranın sədri əgər Əli Kərimli və yaxud da İsa Qəmbər olacaqsa, Milli Şura tamamilə dağılacaq. Bu bəyanat Əli Kərimli, İsa Qəmbərlə Cəmilə Səhəli kəllə-kəllə yecəkdə bilərmi? Qətiyyəm, mən... Çünki bir növ baxanda Cəmilə Səhəli kadr hesab olunur, bir də baxanda. Yox, bu Cəmilə Səhəli mən düşünməyəm ki, Rüstəm İbrahim Bəyov kadrdır. Cəmilə Səhəli uzun müddə Əli Kərimlinin muavini olubdur, bilirsiniz. Bəli, Əli Kərimli də çox yaxın bir figurdur. Sadəcə olaraq o situasiyaya görə Cəmil Həsənli lider kimi qabağa çıxdı. Yoxsa Cəmil Həsənlinin etiraf eləməli ki, elə bir qeyri-adi liderlik xüsusiyyətləridir. İndiki halda əgər Cəmil Həsənlində o liderlik qabiliyyəti varsa, gərək Milli Şura dediyimiz tendensiyalar meydana çıxmayardı. Yəni öz komplementarlıq eləyərdi, öz ətrafına toplayardı qüvvələri, narazı qüvvələri tutaq ki, razılaşdırardı. Qüvvələr arasında ziddiyyəti həll eləyərdi. Bu xalifət liderin vəzifələrinin biri budur. Amma bu hadisələr məs getdikcə inkişaf elədiyini göstərir ki, Cəmil Həsənlinin bu qabiliyyəti yoxdur. Yəni bu liderlik xüsusiyyəti yoxdur ki, təşkilatı monolitliyini qoruyub saxlasın. Ona görə də mən elə hesab edirəm ki, o siz dediyiniz Cəmil Həsənin rolu oynaya bilməzdi. O ki qaldı Əli Kərimdən və İsa Qəmbərdən birinin sədr olması. Təbii ki, bu da tamamilə normaldır. Nəyə görə? Ora daxil olan qüvvələr məhz bir tərəf bir adamın rəhbərliyi şərti ilə razılıq vermişlər ki, ora daxil olsun. Əgər bugün o bir tərəf adam yoxdursa, hansısa bir siyasi partiyanın nümayəndəsi rəhbərliyi iddia edirsə, təbii ki, oradakı adamlar ya yeni prinsiplərindən təşkilatlanmalı, məsələn, qarşılıqlı öhdələr götürməli ya da dağılmalı. Sizcə nə olacaq? Məsələn, Rüstəm İbrahimov bir tərəf adam kimi artıq yoxdur və deyir ki, ölkəyə də gəlməyəcək. Bəyanatlar var, Azərbaycana qayıtmayacaq. Hələ ki, qayıtmayacaq. Bu qayıtmayacaq, tamamilə qayıtmayacaq anlamına gəlir. Nə olacaq Milli Şura? Valla, bizim bundan əvvəlki bu cürədə müxalif bloklarımız var idi. İki cürə, bilirsiniz də, proses var. Bir çürümə prosesi var, bir də ləğv eləmə prosesi var. Bu ləğvələmə prosesi olduğu üçün bir qərar verirsən, deyirsən ki, məsələn, təşkilat buraxıldı və yaxud da təşkilat reformasiya uğradı. Yəni, dəyişdirdik Milli Şuran, tərkibin, quruşun, strukturun, prinsiplərin və s. və s. İkincisi də siz bu addımları atmırsınız, tədricən konfliktlər içəridən dağıtmağa başlayır təşkilatı və təşkilat axırda zəifləyir. İndiki halda mən elə gəlir ki, Milli Şuranın rəhbərləri Milli Şuranın reformasiyasına bağlı qəti qərar qəbul eləməsələr, tədrici dağılma mərhəsində siyasi səhnədən çıxacaq. Və artıq bugünkü vaxtda Milli Şura əşkinəbəsində İctimai Palataya alternativdir. Yəni, İctimai Palata və Milli Şura dublikat olunmuş təşkilatı, faktiki olaraq hər ikisində eyni qüvvələr qalıb.
Bunun özü də həm İctimai Palata üçün problemdir, həm Milli Şura. Ya Milli Şura qalmalıdır, ya İctimai Palata. Yəni bu dublikasiyanın özü də hər iki təşkilatın siyasi səhnədən getməsinə gətirib çıxaracaq. Ona görə də mən elə hesab edirəm ki, İsa bəy də, Əli bəy də ora daxil olan digər siyasi liderlər bu məsələdə çox təcili qərar qəbul etməlidir. Ya Milli Şura saxlanmalı, ya İctimai Palata artıq o dublikasiyadan qalxmalıdır. İkinci isə Milli Şura saxlanacaqsa, Milli Şuranın başlanacaq prinsipləri dəyişdirilməlidir, yeni prinsiplərindən təşkilat formalaşmalıdır. Əslində elə Milli Şuranın yaradılması İctimai Palatanı geri atmış oldu. Baxarsınız, bəlkə də belə bir hal yaranacaq ki, Milli Şuranın bax, bu dağılmasından sonra bəlkə də yeni bir qurum yaranacaq. İctimai Palata daha gündəmdədir. Yox, bilirsiniz, bu siyasi qurumların yaranması siyasi həyatın ayrı-ayrı mərhələlərindəki vəzifələrlə bağlı. Bu normal bir şeydir. Hər bir seçkidən qabaq bir, məsələn, azadlıq bloku olub, bilirsiniz, yaranıbdır. Vaxtilə bizim Azərbaycan bloku var idi, Sitsu vardı, Duh vardı, bu xalifətin demokratik konqresi. Bu təbiidir. Çünki hər bir seçkidə qüvvələr repozisiyaya məruz qalır, yerdəşməyə məruz qalır və maraqları uyğun gələn müxtəlif qüvvələr, müxtəlif, məsələn, 2005-ci ildə biz azadlıq blokunda isə Müsavat Partiyası, Xalq Cəbhəsi, ADP bir yerdə idi. Həmin Milli Şurada olan Lalə xanım, Eldar Namazov YES blokundaydı. Fikrim çatır sizə nə deyir? Yəni, bugün biz Qarabağ blokundayıq ADP olaraq, onlar isə Milli Şurada. Bu normal bir şeydir və yeni seçkilər gəlir, bələdiyyə və parlament seçkiləri. Yeni seçkilərlə bağlı müxalifənin yeni konfigurasiyanın yaranması qaçılmazdır. Bu ola bilən Milli Şura olsun, amma bu Milli Şura olmayacaq. Oradan Rəsul Qulyev də, Lalə xanım da, başqaları da ola bizim çıxacaqlar, gedəcəklər. Tamamilə fərqli bir adə ola bilən Milli Şura, amma fərqli bir şura olacaq. Yəni bu baxımdan mən belə düşünürəm ki, təşkilatların mövcudluğunu və onların inkişafını süni sürətlərlə saxlamaq olmaz və yaxud da müəyyən eləmək olmaz. Bu yalnız ölkədə baş verən hadisələrin diktəsi altında gedir. Mən şəxsən bir azərbaycanlı kimi, heç siyasətdən qıraqda duran bir adam kimi, nə Yeni Azərbaycan Partiyası, nə Musavatın, nə ADP-nin, nə AXC-nin dağılmasını istəmirəm deyə. Çünki siyasi partiyalar xalqın təşkilatlanma gücünü ifadə edir. O xalqlar güclüdür ki, onlar yaxşı təşkilatlanıblar. Siyasi partiyalar olmayan cəmiyyətlərin hamısında yaxın şərq hadisələri olacaq. İstefa necə qiymətləndirir? İstefanın səbəbi olmalıdır da, biz elə istefa xətrinə istefa var. Məsələn, mən istefa verdim birinci seçkilərdən sonra. Ona qayıdacaq. Siz ərizə yazdınız. Ərizə yazdım, istefa verdim. Mən onu deyirəm. İstefa verdim. Əvvəla istefa vermək demokratik cəmiyyətdə normal qarşılanan adi bir şeydir. Çünki demokratik cəmiyyətdə insanların vəzifələri xahiş edib gətirirlər ki, gəl nazir ol, gəl prezident ol. Ta kimsə rüşvət verib vəzifəyə gəlmir. Çünki niyə? Demokratik cəmiyyətdə dövlət vəzifələri yaşam vasitəsi deyil. Əksinə xidmət məqamıdır. Yəni, yalnız xidmət üçün gəlsən vəzifəyə. Çox adam da açıq edilmiş, xidmətçi olmaq istəmir. Ona görə də bir çox adamlar nazir olmağı, prezident olmağı, ali sədr sədri olmağı, deputat olmağı özlərini sıxışdırmırlar. Deyirlər, niyə mən vaxtımı boş versəm, gedirəm o deyir, biznesim var, normal ya, bir ailəməm, yaradıcılıq qabiliyyətim var, gedirəm, özümə məşğul olmalıyam. Niyə gedirəm, nazir olmalıyam? Bəzən, bir lider, üzr istəyirəm, bəzən bir liderin vaxtında və yaxud düzgün olmayan istefası o xalqın tarixində çox böyük faciələrə yol açır. Bax, elə müxalifət cəbhəsində hər gün demək olar ki, baş alan bu istefaları mən soruşdum. Yəni ki, biz elə bilmirik, sadəcə onlar görüntü yaratmaq. Onlar istefa deyil. Məsələn, əgər siz siyasi partiyadan ayrılmaları deyirsinizsə, onlar istefa deyil. Onların, bilirsiniz, siyasi partiyadan deyil, maraqların bircə həyata keçirilməsidir. Bir adamın əgər marağı Müsavat Partiyasından kənarda və yaxud da Azərbaycan Demokrat Partiyasından kənarda təmin olunsa, o mənlə bir yerdə ola bilməz, o getməlidir. Sədam əmim, sizin partiya sədrlərinin istefanız niyə qəbul edilmədi? Mənim partiya sədrlərinin istefamla bağlı iki argumentim var idi. Birincisi, mən niyə istefa verdim? Seçkilərin nəticəsində bizi hökumət axırıncı partiya elan elədi. Yəni, axırıncı yeri elan elədi. Mən düşündüm ki, birincisi, bu Azərbaycan Demokrat Partiyası gücünə şübhə yarada bilər ki, çox güçsüz bir partiyadır ki, gəldi ən axırıncı yeri tutdu. Bəyanatında dedim ki, bütün günahlar məndədir. Əgər bu seçki texnologiyasında yanlışlığa yol vermişsinizsə və yaxud da cəmaat gəl mənə səs verməyibsə və yaxud da mənim seçki qabağı təbliğatım düzgün qurulmuşsa, günah məndədir. Mənim partiyam burada günahı yoxdur. Birincisi, istədim ki, bütün məsuliyyəti üzərimdə olsun. İkincisi, mən çox yaxşı bilirəm ki, siyasi partiyalar məğlubiyyətsizə uğrayandan sonra o nailiyyətsizlik sindromuna görə partiyalardan qaçmalar olur. Məsələn, istər Müsavat Partiyası, istər bütün partiyalar belə olub. Seçkilərdə ucuzan partiya, AMİF-də olubdur, bizdən qabaqçı partiyalarımızdır. Mən həm də onu nəzərdədim ki, əgər mənim partiya üzvlərimin getməndir, mən gedim. Və bu iki argumenti qoydum ortalığa, həm də bizim siyasi diyaloq
və konstitusiya müxalifətli mövqeyini mənim tərəfindən ki təbliğ edildi, uğursuz hesab elədim. Çünki uzun müddət, 10 ildən artıq aparılan bu siyasətin cəmiyyətdə, nə cəmiyyət tərəfindən dəstəklənir, hökumət tərəfindən də, nə beynəlxalq, işte baxma ki, hökumət deyəcəyim, müxalifət radikaldır, nə bilmə, konstitusiya olsa görə belə eləyər. Bundan yalan bir şeydir, təcrübə göstərir ki... Nədə qəbul olunmadı Hüseyin İstefan? Onu deyirəm, onu izah edirəm də. Bundan artıq mən gördüm ki, cəmiyyətdə yanlış bir istiqamətdə istifadə olunur. O istifadələrin qabağını almaq üçün İstefandan intinirəm. Sədar mənim çox sağ olun, minnətdarım sizə, əziyyət çəkib gəlmişsiniz, çox sağ olun. Əziz tamaşaçılar, bir daha xatırlanıram ki, studiyamızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi. Sağ olun, salamat olun. Sağ olun.